Günü bugün de Azerbaycan'ın maddi servetleri kaçakmalçılık yoluyla talanmakta devam edilir. Respublikanın 10 minlerle iri buynuzlu malqarası, minlerle texnikası ve diğer maddi servetleri hemen bu sərhədlerden çıxarıldı kaçakmalçılık yoluyla ve Respublikanın iqtisadiyyatına sarsıdıcı zərbə vuruldu. Özelleştirmə adı altında hələ rəsmi özelleştirmə başlamamış, qeyri-qanuni yolla dövlət əmlakının özelleştirmə adıyla mənimsənilməsi prosesi kütləvi şəkildə gedir. Yəni, mən xüsusilə nəzərdə tuturam, zavodların, müəssisələrin, əsas istehsal fondlarının, zavod və müəssisələrin yanında yaradılmış kiçik müəssisələr, dövlət kiçik müəssisələri vasitəsilə dövriyədən çıxarılması və mənimsənilməsini xüsusilə qeyd eləmək istəyirəm, Respublikada kütləvi hal almış xidməti maşınların özəlləşdirilməsini, Respublikada 3000-dən artıq xidməti maşın özəlləşdirilib. Müəyyən adamların qorxusuzluğu o səviyyəyə gəlib çatıb ki, rayonlarda xidməti mənzil fonduna daxil olmayan xidməti qonaq evlərinin özəlləşdirilməsi adi hal alıb. Xidməti maşınlar haqqında mən xüsusilə qeyd elədim. İqtisadiyyatın bütün sahələrində cinayətkarlıq çox iri miqyas alıb və hətta ayrı-ayrı cinayət faktlarının aşkar olunması sonradan bir daha onu göstərir ki, hüquq mühafizə orqanlarının da müəyyən vəzifəli şəxsləri daxil olmaqla artıq dövlət orqanlarının daxilində müəyyən cinayətkar şəbəkələr formalaşmaqdadır.